Aleyküm. Necəsiz? Qonaq qəbul edirsiniz? Kim var evdə? Əl elə qızım, əl elə. Əl elə. Kim var evinizdə? Elə təksiz? Hara qoyub gedirlər sizi? Ay, siz indi mən Yasamalda necə bir iki saat ən azı ev axtardıq Yasamalda. Çünki evlərdə heç kəs yox idi. Hamı işdə gücdə idi. Deyəsən bura da belə olacaq. Sağ olun. Qapı açıq qaldı. Qapı açıq qaldı. Qoy qapını bağlayın.